Şuşa mənim üçün əlbəttə ki, soyadımdır, müqəddəs olan bir yerdəyik. Bu kompleks əslində 3 tikilidən ibarət idi. Maraqlı, çox qəribə tarixi var. Bizim ən birinci yəni nəslimizin həmən o mehmandar vəzifəsini daşıyan Mirzə Əli bəyə bu ərazi İbrahim Xəlil xan, səhv etmirəmsə, onun tərəfindən hədiyə olaraq, yəni onun vəzifəsini artıq belə deyək, sonuna yaxınlaşan zaman ona hədiyə olaraq bu ərazi verilib və burada bu malikanə kompleksi tikilib. Bilirsiniz, bu məkanın hesab edirəm ki, ən əsas bəlkə də özəlliyi ondan ibarətdir ki, bildiyiniz kimi 20-ci əsrin əvvəlində Əhməd bəy Ağaoğlu və Əbdülkərim bəy Mehmandarov Difai Təşkilatının Qarabağ özəyini məhz burada yaradıblar və bu evdə bir çox yəni tarixi hadisələr yer alıb, buradan ümumilikdə bütün Qarabağın təhlükəsizliyi təşkil olunub. Mehmandarovlar soyadının Azərbaycan tarixində bir çox tanınmış şəxsiyyətləri olub. Səməd bəy Mehmandarov Azərbaycan Demokratik Respublikasının hərbi naziri olub. Ordumuzun qurucularından sayılır. Və əlbəttə ki, Əbdülkərim bəy Mehmandarov o Azərbaycanın ilk ali təhsilli həkimlərindən biri olub və burada da elə təbib kimi fəaliyyət göstərib. Hətta Qarabağın təbiəti o qədər zəngin olub ki, bütün buradakı otlardan, nə bilim, ağaclardan hətta dərmanlar düzəldib. Yəni insanlara çox böyük kömək olub. Ona görə bu evə hətta Həkim Mehmandarovun evi kimi də adlandırıblar, yəni Şuşada. Musiqi ilə məşğulam və fəaliyyətim musiqi sahəsindədir. Görünür, o da Şuşanın burada incəsənətə və xüsusilə musiqiyə olan xüsusi belə bir münasibət və bu mədəni irs, yəqin ki, bu axan damarlarında, axan qanda öz, necə deyərlər, təsirini göstərir. Mən artıq üçüncü dəfədir ki, Şuşaya səfər edirəm və hər səfərim burada baş verən musiqi bayramlarına təsadüf edir. Şuşa bildiyiniz kimi bizim musiqi mədəniyyətimizin beşiyidir və əminəm ki, burada bu tədbirlər hələ daha çox olacaq və həm izləyiciləri, həm tamaşaçıları, həm dinləyiciləri və ümumilikdə Şuşanın sakinlərini hələ çox sevindirəcək.